Son günlər Arəstə Baxışobanov və digər şəhidlərimizi təhqir etməsi ilə gündəmə gələn və sərt tənqid çəkən Qurban Məmmədov qadınları düşündüyünü iddia edən açıqlama verib. Cəphə İnfo-ya istinadən xəbər veririk ki, hazırda Londonda yaşayan Qurban Məmmədov "Məni yaşatmayan torpaq mənə vətən deyil, əzab mənbəyidir. Məni qorumayan dövlət mənim dövlətim deyil, mənə fərqi yoxdur ki, məni kim öldürür. Azərbaycan ya Ermənistan, hamısı mənə düşməndir. Bir dövlət əgər məni öldürürsə, fərqi yoxdur mənə." dövlət kimdir? Məni qanunsuz həbs edirsə, mənim üçün nə fərqi var ki, ermənidir, məni həbs edən ya azərbaycanlı, düşmənimdir mənim. Azərbaycan xalqı qadını bizdən kömək istəyir. Ana bacılarımız deyir ki, bizi xilasetin kiçilər deyib. Qurban Məmmədov bildirib ki, danışdıqları haqsızlıq gördüyü içündür. Bunun üçün sizin vaxtınızı alıram, zəhərlərinizi tökülərəm. Bəzən özüm özümdən iyrənirəm ki, ilahiyyətən qədər olar.